Məsələn, mənim vəkillikdə qazandığım ən böyük uğur nədir? Mən onlarla insanda və sahibkarda hüquqi olan inamı tamam dağıtmışam, hüquqi olan inamı, stereotipi dağıtmışam. Əksər böyük iş adamları olub, sahibkarlar olub, onların işlərini udandan sonra mənə deyiblər ki, biz valla vəkili belə bilmirdik. Biz elə bildik, vəkil sadəcə gəlir, çıxır məhkəmədə 2 kəlmə söz deyir, amma siz elə şeylər elədiniz. Bəzi sahibkarlar olub ki, ortaq dostlarımız da var. Dövlətə inamı artırır da. Dolayısıyla da dövlətə, məhkəməyə bəli. Bəzi məsələn sahibkar dostlarımız olub, ortaq dostlarımız da həm də tanıyarsınız. Mən onun işini məhkəməyə zorla aparmışam. Adam inanmırdı ki, qarşı tərəf kimi böyük bir şirkətdə, monopolist səviyyəli bir şirkət onu məhkəmədə udmaq olar. Amma mən onun işini rahat və ədalətsiz şəkildə udduq. Hər iki instansiyada udduq. Rayon məhkəməsində də, yuxarı məhkəmədə udduq. Bu adamın vəkilə də, məhkəməyə də, hüquqa da inamı, demirəmi, artdı, yarandı. Hiss edirəm ki, bir çox şəxslər var ki, həmin ana qədər vəkillə, lap məndən də uğurlu güclü vəkillər var, həmin vəkillərlə rastlaşana qədər nə hüquqa, nə məhkəməyə, nə dövlətə inamları olmur. Onlar o işi udandan sonra, uğur qazandan sonra insanlarda bir hüquqa inam yaranır və həmin andan sonra bütün işlərini onlar artıq vəkillə, hüquqşünasla görürlər. Vəkillik də mənim qazandığım ən böyük uğur budur. Qardaşlar Mebel, daima inkişaf edən, göstərdiyi etibarlı və keyfiyyətli işinə görə müştərinin rəğbətini qazanan brend. Qardaşlar Mebel həm yüksək keyfiyyətli taxta mebeli, həm də dəmir mebeli istehsal edir. Şirkətimiz istənilən malı yüksək keyfiyyətlə və geniş çeşiddə hazırlayır. Məhz buna görə istehsal etdiyimiz məhsullar həm də ABŞ bazarına ixrac edilir. Hər zaman müştərini razı salmaq Qardaşlar Mebelin ən böyük məqsədidir. Buonasera. Sən də özün yaxşı bilirsən ki, bu çaya görə mən şəxsən Şri-Lankaya uçmuşam. Yaxınlarımız şu, bəzi insanlarımız şu. Xahiş edirəm Don, icazə verin bu çayın satışını təşkil edək. Hacı çay, imtina edilməyəcək təklif. Salam dostlar, Açar yenidən efirdədir. Yenə bu şəhərdə üz-üzə gəldik. Neyniyək? Ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik, bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Açarda nədən danışırıq? Danışmaq asandır, yazmaq asandır əzizim. İndi informasiya bolluğu şəraitində yaşayırıq. Amma nədən danışaq və necə danışaq? Bax, o çox vacib məsələdir. Çox vacib məsələdir. Bilmək, informasiya almaq, qidalanmaqdır. Onu yubatmaq olmaz, uzatmaq olmaz. Konkret vermək lazımdır. Bugün çox dəyərli ustad qonağım var. Anar Ramazanov. Anar müəllim vəkildir, həm də hüquqşünasdır. Bakı Dövlət Universitetində bakalavr və magistratura deməli pillələrində hüquq təhsili alıb və bir neçə universitetdə hüquq üzrə tədris edib və edir. Peşəkar vəkildir. Bugün Anar müəllimdən çox şeylər öyrənmək istəyirəm. Anar müəllim, xoş gördük. Xoş gördük. Xoş gördük Maliqə. Demək, vəkil son illərdə çox prestijli və tələb olunan peşəyə çevrilib. Haqlı olaraq. Hələ də Azərbaycanda vəkilə ehtiyac çoxdur. Yəni, daha çox vəkilə bizim ehtiyacımız var. Amma bütün peşələrdə olduğu kimi vəkillik peşəsinin də 100 dənə şərti var. O böyük ariflərdən biri demişdi. Kamil insan üçün 100 dənə şey lazımdır. Onun biri bilikdir, savad, biri mənəviyyatdır, 98-i başqadır hələ. İndi vəkil üçün də 100 dənə şey lazımdır. Vəkillik nədir? Siz necə vəkilsiz? Aydındır. Hörmətli Mail bəy dəvətiniz üçün ilk öncə təşəkkür edirəm. Mən də ümidvar olmaq istərdim ki, bu verilişimiz izləyicilərimiz üçün, tamaşaçılarımız üçün kifayət qədər faydalı olacaq və çalışaq qısa vaxt ərzində izləyicilərimizə mümkün qədər daha çox fayda verək. O yüzden bugünkü danışığımda çalışacağım ki, nəzəri mövzulara çox da girməyək, vətəndaşlara faydalı olan praktiki, təcrübə məsələlərdən danışaq. Güzel. Vəkil kimdir? Vəkil ilk öncə ixtisası hüquqşünasdır. Bəli.
Bəs hüquq nədir? Vəkillikdən danışmazdan öncə mən istəyərdim bir qısaca hüquqdan danışım. Gözəl. Hüquq ümumiyyətlə nədir? Hüquq necə bir alətdir? Və hüquq bizim cəmiyyətimizə bizə nə verir? Aysan. Ümumiyyətlə, vətəndaşlarımız bilməlidir ki, insanlar bilməlidir ki, hər bir cəmiyyətdə tənzim etmə metodları var. Hər bir cəmiyyəti tənzim edən qaydalar var. Hüquq onlardan biridir. Məsələn, ayrı-ayrı cəmiyyətlərə baxanda, hətta öz cəmiyyətimizin tarixi dönəmlərinə baxanda görürük ki, müəyyən dönəmlərdə Azərbaycan cəmiyyətinin bizi, müəyyən dönəmlərdə dini qaydalar, müəyyən dönəmlərdə əxlaqi qaydalar, müəyyən dönəmlərdə qəbilə tayfa qaydaları idarə edib. Bu qaydalardan, sistemlərdən hüquq yalnız biridir. Aydın. Bəzən haqlı sual verirlər ki, məsələn, kənd yerində, biz adətən görürük, kənd yerlərində, adətənlərin üstün olduğu yerlərdə hüquqi qaydalar o qədər də işləmir. Məsələn, deyək ki, nənə, baba ya valideyn vəfat eləyir, onun əmlaki vərəsələrinə illərlə, bəzən 10 ildən keçmir. Yəni, şəxslər gedib vərəsəlik işi açdırmır, əmlaki adına da keçirmir və s. Şəxslər bir-birinə mal, əmlak satanda onun notariusda və ya digər formada müqavilə ilə rəsmiləşdirmirlər və s. Əslində, kənd yerlərində insanların bir-birini kifayət qədər tanıdığı, bir-birinə etibar etdiyi yerlərdə hüquq qaydasının işləməməsi tam normaldır. Bu hətta mən belə kobud da səslənsə deyərdim ki, belə də olmalıdır. Yəni, bu insan psixologiyasının reallığıdır. Hüquq harada inkişaf edib? Əgər hüququn inkişaf tarixinə baxsaq, qədim Romadan tutmuş, 2500 il əvvəl qədim Romadan hüququn inkişaf tarixi başlayıb, qədim Romadan tutmuş bu günümüzə qədər, daha sonra orta əsrlər, daha sonra sənaye inqilabı oldu, Qərbi Avropada hüquqi qaydalar, qanunlar, müqavilələr, konvensiyalar harada yaranmağa başladı, görərək ki, daha çox bu şəhərləşmə ilə bağlı olub. Hüquq qaydaları şəhər mühitində heç kimin bir-birini tanımadığı və etibar etmədiyi mühitdə vacibdir, lazımdır. Deyək ki, hansısa bir dağ kəndidir, orada hamı bir-birini tanıyır, atasını, babasını, 7 dönəm arxasını tanıyırsa, bilir ki, burada müqavilə bağlamağa ehtiyac yoxdur. Burada kimsə kimisə alladan deyil, atan deyil və s. Söz verilsə bu qanundur. Bəli, hüquq məhz belə bir tənzimləmə mexanizmidir ki, burada heç kim bir-birini tanımır. Hamı deyək ki, kənar yerdən gəlib, böyük bir şəhərdir, burada burjua münasibətləri var, kapitalist münasibətləri var, kimsə itirə bilər, kimsə risk eləmək istəmir. Artıq burada bizə hüquqi qaydalar, hüquqi mexanizmlər lazımdır və hüquq da əsasən bu kimi mühitlərdə inkişaf edib. Deyək ki, şəhərləşmə mühitində, sənaye inqilabından sonra, kapitalizmin ilkin inkişafından sonra hüquqi qaydalar inkişaf edib. Və istərdim vətəndaşlarımız ikinci məsələni də bilsin ki, bəzən bizə də vəkil kimi müraciət edirlər, çoxsaylı müraciətlər olur. Biz vətəndaşlara izah edəndə hüquq qaydasını baxsan, bəziləri narazı olur, bəziləri yanlış anlayır. İnsanlarımız bilsin ki, hüquqi tənzimləmə qaydası, problemlərin hüquqi həlli, həll yollarından sadəcə biridir. Hüquqi həll yolu nə qədər acı olsa da mən bunu deməliyəm, çünki vətəndaşlar hazırlı olmalıdır buna. Heç də optimal, ən qısa müddətli, ən qısa xərcli həll yolu deyil. İstənilən bir problemi götürək, məsələn, biri digərindən pul alıb qaytarmır. Bunun bir neçə həll yolu var, reallıqda. Təbii ki, mən digər həll yollarını təşviq eləmirəm və bunu dəstəkləmirəm. Birinci həll yolu odur ki, məsələn, ağsaqqal, qarasaqqal. Kimsə kimdənsə pul alıb qaytarmırsa, əmlakını qaytarmırsa, alladıbsa, dərəcuzluq edirsə, burada böyükləri işə salmaq olar. Ağsaqqalı, qarasaqqalı və s. yaxın qohumları, böyükləri. İkinci məsələ, deyək ki, ictimai qınaq. Biz həmin şəxsin dostlarına bu arada xəbər çatdırırıq, iş yerinə yazırıq, bu məsələni ictimailəşdiririk. İndiki dönəmdə biraz sosial şəbəkələrdə yazılar. İctimai qınaq da o məsələnin həllinə təsir edən biridir. Üçüncü variant, indi bu reallıqdır. Təbii ki, biz bunu qəti təşviq eləmirik və bunu dəstəkləmirik. Məsələn, deyək ki, bir kriminal yoldur. Bu da tarixən özün təsdiqləmiş bir yoldur. Kimsə bəli, kimdənsə istədiyin ala bilməyəndə kriminal ünsürləri, kriminal avtoritetləri ortaya salır, gedir, məsələni həll edir qısa müddətə. Və bunu uzatmaq da olar. İstənilən bir problemin 3, 4, 5 həll yolu var. Hüquqi həll yolu bunların sadəcə biridir. Və digərlərindən fərqli olaraq daha çox müddət tələb edən, daha çox əziyyət tələb edən və daha çox xərc tələb edən həll yoludur. Çünki ədalət mühakiməsinin, bu lap qədim dövrlərdən günümüzə gəlir də, bir qaydası var ki, ədalət mühakiməsində ən dırnaqarası desək, pis adamın da, ən vicdansız adamın belə hüquqları, haqları ən yüksək səviyyədə qorunur. Məsələn, bəsit deyim, şəxs məhkəməyə gəlmədi, məhkəmə təxirə salır. İkinci məhkəməyə gəlmədi, məhkəmə yenə təxirə salır ki, o gəlsin, sözünü desin, sübutlarını versin. Bir məhkəmənin qərarından yuxarı məhkəməyə şikayət etmək olur və s. Bəzən vətəndaşlara biz hüquqi yardım göstərəndə vətəndaş yolun ortasında bizlə müqaviləni pozur, narazı qalır, tükəndiyini hiss edirik ki, mən bunu belə bilmirdim, bunu əvvəldən mənə deyərdiniz, bu mənim çox xərcimi apardı, çox vaxtımı apardı, başqa cür həll eləyərdim bu məsələni. Ona görə buradan bir daha səslənmək istəyirəm ki, vətəndaşlar bunu bilsin. Hüquqi həll yolunun prinsipi budur. Və indi biraz öz sahəmdən kənara çıxım, amma düşündüklərimiz hər halda burada danışırıq da. Bu məsələnin kökü əslində bir dini dünya görüşünə də gedir, çıxır.
Yəni müsəlmanların və inancılı dünyanın inandığı bir belə deyim də bir hekayə var, bir prinsip var ki, Allah insanı yaratdı, şeytana tapşırdı, insana səcdə eləsin, o eləmədi. Yəni əslində burada ədalət mühakiməsinin prinsipini Allah özü bizə belə göstərir, Allah özü bizə sübut edir. Yəni İblisin günahkar olduğunu Allah məsələn bilirdi. Onu dərhal cəhənnəmə atmadı. Allah özü orada belə bir ədalət mühakiməsi məhkəmə qurdu, çağırdı, onu soruşdu, mühakimə elədi. Niyə ibadət eləmirsən insana, niyə səcdə eləmirsən, niyə tabe olmursan? Yəni bunun ilk prinsipi oradan gəlir. Yəni bəlkə də çünki bilirik ki, bütün məhkəmələr də tarixən, ümumiyyətlə məhkəmə hakimiyyətinin də formalaşması bu dindən gəlir də. Avropada kilsədən gəlir. İlk məhkəmələr kilsədə olub. İslam dünyasında bu qazilikdən gəlir. Ona görə indiki məhkəmə sistemində də təbii ki, bu ilahi elementlər, ilahi ədalət, təbii hüquq nəzəriyyəsinin elementləri var. Yəni, ədalət mühakiməsi, işlərin hüquqi həll yolu və biraz belə çətin və gediləsi uzun və biraz da xərcli bir yoldur. Vətəndaşlar bunu bilməlidirlər. Anar müəllim, deməli, öyrənmək üçün soruşuram. Buyurun. Bu sualların hamısı mən sizdən öyrənirəm. Mən burada tələbəyəm, siz müəllim. Demək, Roma hüququ barədə çox eşitmişik də. Bu Roma hüququ deyəndə, siz dediniz ki, hüququn inkişaf dövrü Romadan başlayır. Roma eramızın başlanğıcından olan Romadır, yoxsa siz dediniz ki 2500 il bundan, onda o Roma Respublikasından söhbət gedir. Bəli. Onunla bağlı biraz izahat verəm, vətəndaşlarımıza faydalansın. Ümumiyyətlə, hüququn inkişaf tarixi daha qədimdir. Biz tələbələr hüquq tarixini keçəndə, hüquq fakültələrində... Üzr istəyirəm, onda əgər elə olsa, 2500-ə geçsə, onda Yunan sivilizasiyası ilə paralel gedib Roma. Təxminən bəli, 2500 şərti dediyim, 2300-2400 ilə qədər gedib. Yəni, əsas bu inkişaf mərhələsi nə vaxt Romada? Onu soruşmaq istəyirəm. Bəli, onu da ora gətirirəm məsələmizi. Hüququn tarixi belə baxanda Romaya qədər də olub dünyada. Hüquq tarixindən dərs keçən tələbələr, hüquq tarixindən, hüquq fakültələrində dərs deyəndə qədim Hammurapi qanunlarından da dərs deyirlər. O təxminən eramızdan əvvəl, səhv eləmirəmsə, 1800 il əvvəl olur, eramızdan əvvəl. Ondan əvvəl Şumerdə də, Akkadda da müəyyən hüquqi mətnlərə rast gəlinir. Hammurapi Şumerdən qabaqdır da. Bildiyim qədərilə bəli. Bəli, qanunları ilk dövrümüzdə 282 qanundur, belə bir şey var. Deyəsən, hə, orada Hammurapi qanunları daha belə sistemli qanun kimi gəlib dövrümüzə satıb. Orada cinayət cəzaları var, hədlər var və s. məsələlər var. Lakin hüququn bir sistemli cəmiyyətdə, hüquqi cəmiyyət olaraq, hüquqi dövlət olaraq cəmiyyətdə bütün münasibətlərin hüquqla tənzimlənməsi bizə məlum olan, belə deyək də, tarix qədim Roma hüququdur. Qədim Roma hüququ da təbii ki, eramızdan əvvəl təxminən 3-cü, 4-cü əsrdən, daha çox 4-cü əsrdə olmalıdır. O dövrdə ilkin Roma Respublikası yaranır, yəni təxminən eramızın 1-ci əsrinə qədər, Julius Sezara qədər Respublika formasında onlar davam edirlər, orada senat olur, konsulluq olur. Sonra imperatorluq. Daha sonra orada bəli, diktatura qurulur, imperiyaya çevrilir. İmperatorluq eramızın əvvəlindən başlayır. Bəli, təxminən Julius Sezardan sonra. O vaxta qədər Roma Respublikasıdır. Tələbələr eşitsinlər. Və bütün məsələlər də senatda, bugünkü dillə desək parlamentə qəbul olunurdu, səs vermələr keçirilirdi, müzakirələr olurdu, dinləmələr olurdu və s. Təxminən Julius Sezardan sonra artıq o xalqların axınlarından, müharibələrdən sonra orada bir diktatura yarandı və güclü imperator hakimiyyətinə zərurət yarandı. Və Roma hüququnun inkişafı qədim dövrdən belə gedib. Respublika dövründə təxminən deyək ki 2300-2400 il əvvəldən bu Roma hüququ başlayıb formalaşmağa. Bu həmin İtaliya ərazisidir. Bəli. İndiki Roma şəhərinin ətrafında olub da İtaliya Respublikası ərazisində. Deməli, İtaliyanın sivilizasiyası qədimdir. Məsələ ondadır ki, bugünkü bizim müasir hüquq ki var, bu Roman-German hüququ, dünyanın sahib olduğu hüquq, dünyanın əməl etdiyi hüququn belə deyək, demək olar ki, əksər prinsipləri, postulatları, doqmaları qədim Romadan gəlir. Məsələn, məşhur Napolyon məcəlləsi, 1804-cü ildə Napolyon qəbul etdiyi mülki məcəllə, onun başqa bir qeyri-rəsmi adda Napolyon məcəlləsidir. O, sırf qədim Roma hüququnun postulatları əsasında yazılıb. Və qədim Roma hüququnda inkişafı bir mənalı olmayıb. Respublika dövründə bir cür inkişaf edib, imperiya dövründə bir cür inkişaf edib, konsulluq dövründə bir cür. Və hətta bugün qədim Roma hüquqşünasları var, məşhur hüquqşünaslar, onların dövrümüzə gəlib çatan institusiyalar var. Qay, Ulpian, Papian, Modestin, məşhur hüquqşünaslar olub, onların mətnləri gəlib çıxıb. Və ayrı-ayrı dövrlərdə də ayrı cür tənzimlənir. Amma biz Roma hüququna baxanda Respublikanın ilk dönəmlərindən görərik ki, burada vərəsəlik hüququ, mülki hüquq, hətta məsələn bir qonşunun əgər ağacının meyvəsi başqa qonşunun ərazisinə düşərsə o kimin hesabı olunur. Bu kimi məsələlər çox incəliyinə qədər tənzimlənirdi. Və qədim Romada cinayət hüququndan daha çox mülki hüquq
dərindən tənzimlənirdi. Öhdəlik məsələləri. Bu gün məsələn bizim mülki məcəllədə, demək olar dünyanın Avropa ölkələrinin əksəriyyətinin mülki məcəlləsində olan fəsillər öhdəlik hüququdur, müqavilədir, kontraktdır və hüquqi prinsiplər. Hətta bu gün bizim məhkəmələrə daxil olanda, sivil ölkələrin məhkəmələrinə, Azərbaycan məhkəmələri də ora daxildir. Məhkəmələrin girişində yazılan o sözlər, postulatlar qədim Roma dövründən gələn postulatlardır. Məsələn, nemo est supra leges, seçim qanundan yüksək olanmaz. Lex est rex, non rex est lex. Qanun şahdır, şah qanun deyil. Pacta sunt servanda, öhdəlik mütləq icra olunmalıdır. Yəni bunu uzatmaq da olar. Bu qədim Roma dövründən bu günə qədər gələn o hüquqi prinsiplər ki, bunlar Latıncada bir çox, hətta məhkəmə qərarlarında, məhkəmə qətnamələrində belə bu Latınca postulatlar öz əksini tapır. Hakimlərimiz bu Latınca postulatlar olduğu kimi yazırlar ki, bu qədim Romadan gələn bir prinsipdir. Gözəl. Yəni bu gün belə qədim Romanın o hüququ bizim hüquq normalarına təsirini göstərir. Qəşəng, gözəl danışırsınız, ləzzət verir Anar müəllim. Belə sirab olur ruhum. Demək, bir cümlə gedək, elə hüquq nədir sualına bir 5 dəqiqə, sonra davam eləyək. Demək, hüquq elmini, bax siz deyirsiniz ki, mülki məcəllə, mülki hüquq, cinayət hüququ. Bəli. Bu təfsilat necə gedir? Təsnifat necə gedir? Təsnifat. Hüquq, lap ümumi təsnifat necə gedir? Bax, hüquq elmi var. Bildim. Baxın, hüquq tək elm deyil də, hüquqa bir neçə cür yanaşmaq olar. Hüquq bir elm də anlayışı olaraq, hüquq elmi. O daha çox universitetlərdə... Yox, elə hüquq, şey deyirəm mən, qanun sahəsi. Hüquq sahəsi aşağı-yuxarı dünyanın bütün ölkələrində eyni cür bölünüb. Var, bu da qədim Romadan gəlir. Var ümumi hüquq, public law, ümumi hüquq. Bir də var xüsusi law, private law. Ümumi hüquq dövlətin tənzimlədiyi, dövlətin qoyduğu qaydalara aid olan hüquqlardır. Yəni, burada ümumi hüquqda müəyyən olunan normalar, qaydalar, tələblər hamiyə aiddir. Məsələn, cinayət məcəlləsi, cinayət hüququ, vergi hüququ, inzibati hüquq, inzibati xətalar məcəlləsi. Bu ümumi hüquqdur. Burada bir tərəfdə sanki dövlətdir, hakimiyyət nümayəndəsi, bir tərəfdə də ona tabi olan vətəndaşlar. Sanki burada bir inzibati münasibət var. Ümumi hüquqda qəbul olunan normalar hamıya şamil olunur. Bu, hamının hamı qarşısında olan öhdəliyidir. Bir də var xüsusi hüquq. Xüsusi hüquqda isə məsələlər daha çox bir neçə şəxsin, ya iki şəxsin, ya bir neçə şəxsin konkret olaraq mənafi qruplarının arasında cəryan edir. Burada daha çox aiddir mülki hüquq. Yəni müqavilə hüququ, məsələn, alqı-satqı, işlərin görülməsi, xidmət görülməsi, vərəsəlik hüququ, bunlar da xüsusi hüquqdur. Bunlar hamını maraqlandırmır. Mülki hüquq deyirlər buna. Bəli, bunlar mülki hüquqdur. Yəni mülki hüquq, bildiyimiz mülki hüquq anlamı, qavramı xüsusi hüquqdur. Şəxslər arasında olan münasibətləri tənzimləyir. Almaq, satmaq, xidmət göstərmək, vərəsəlik, əmlakın keçməsi və s. Ümumi hüquqsa hamının hüququnu tənzimləyir. Yəni dövlətin hamı ilə bağlı qəbul etdiyi qərarlar, göstərişlər, yəni cinayət məcəlləsi məsələn, cinayət məcəlləsi, vergi məcəlləsi və digər. Ən ümumi təsnifat budur da. Ümumi və xüsusi. Hüquq və xüsusi hüquq, bəli. Hamısı bunların tərkibindədir. Bəli. Sonra bunların özündən də bölünmələr olub. Məsələn, ümumi hüquq, bəzi institutlar olub ki, zamanla ümumi hüquqdan çıxıb keçib, məsələn, xüsusi hüquqa. Deyək ki, məsələn, bank hüququdur, vergi hüququdur. Burada həm inzibati münasibətlər var, həm xüsusi münasibətlər. Yəni, əsas ümumi bölgü belədir, amma sonra belə yarım bölgülər də olub. Zamandan da o barədə danışmaq istəməzdim. Əla. İndi bayaq bir məsələni dediniz, girişdə kef elədim. Demək, şəhərləşmə ümumiyyətlə urbanizasiya, belə deyək də, Romada baş verib və qədim Yunanda baş verib. Biz bunlara ayrı şeylərdir. Bəli. İndi və şəhərləşmə baş verəndən sonra insanlar ki, bir-birini tanımırlar şəhərdə, etibar eləmirlər. Orada yeni bir mexanizm lazımdır. İndi bir dənə sualım var. Sual nədir? Hüquq sahəsinin sahibləri. Hüququn sahibi kimdir? Dövlət. Hüququn sahibi dövlətdir. Bir tərəfdən baxanda bəli, onu təmin edir, güclə təmin edir. Bəli, hüququn böyüyü dövlətdir. Dövlət olmasa hüquq yoxdur ki. Təbii. Dövlət yaranır, sonra hüquq yaranır. Bəli. İndi bu dövlətin mükəlləfiyyətimi deyim, vəzifəsimi deyim, varmı ki, İlk baxışdan yoxdur. Sualımı tamamlayayım. Varmı ki, insanlar arasında bir-birinə qarşı güvən yaratsın? Yoxsa dövlət deyir ki, bu güvəndir, etibardır bunlar, hüquqi məfhumlar deyil. Etikaya aiddir, əxlaqa aiddir, psixologiyaya aiddir, mənə aid deyil. İnsanlar necə istəyirlər? İstəyirlər əxlaqlı olsunlar, istəyirlər əxlaqlı olmasınlar.
Bu bir tərəfdən qayıdır qədim Yunan filosoflarının baxışına. Onlar deyirdi ki, Belə. dövlətdə əxlaq nazirliyi də olmalıdır, Platon deyirdi. Amma 17-ci əsrdən bu tərəfə, modern dövrdən bu tərəfə 17-ci əsr Avropa dedi ki, biz ağıllandıq artıq. Platon səhv elirdi. Dövlətə nə dəxli var? Cəmaət tərbiyələndi, tərbiyələnmədi. Dövlət hüquqla məşğul olsun. Lop əhalinin hamısı cinayətkar olsun. Olsun da dövlət hüquqi mexanizmi işə salır, həbs eləyəni həbs eləyir və s. İndi sizə sual verirəm, bir hüquq filosof kimi. Sizcə Platon düz deyirdi, yoxsa modern hüququn daşıyıcıları düz deyirlər? Hüququn sahibinin, yəni dövlətin insanların əxlaqı, bir-birinə qarşı etibarı, güvəni bu barədə bir mükəlləfiyyəti, vəzifəsi var. Əxlaq Nazirliyi yaratmalıdır, yoxsa yaratmamalıdır? Aydındır. Yox, çox maraqlı sualdır. Bu məsələyə demək olar ki, çox az hüquqşünas, hüquq alimi müraciət eləyir. Bu hüququn fəlsəfəsidir də təbii. Yəni, daha çox hüquq fəlsəfəsinə aid olan bir məsələdir. Amma belə deyim də, sizin dediyiniz sualın cavabı tarixən. Demək olar ki, son 200 ildə hüquq filosofları və hüquq alimləri tərəfindən faktik olaraq verilib. Və bu gün də biz hüquq fəlsəfəsi kitablarına müraciət eləsək, hüquq psixologiyası, hüquq nəzəriyyəsi bu sualın cavabını aşağı-yuxarı tapa bilərik orada. Hüququn nəzəriyyəsində nə durur da? Hüququn nəzəriyyəsində hüququn o elementləri sadalanır və hüququn müəyyən əlamətləri var ki, əgər o əlamətlərə əməl olunmasa, o əlamətlər təmin olunmasa, insanlar hüquqa əməl eləməz. O hüququn elementlərindən biri də, belə deyək də, ədalətdir. Yəni, hüquq ədalətli olmasa, indi ona hüququ dildə legitim də deyirlər, yəni legitim olmasa, ümumi tərəfindən, hamı tərəfindən qəbul edilən olmasa, hüquqda bir legitimlik olmasa, insanlar o hüquqa əməl etməz. Ona görə dövlət, fərqi yoxdur, dövlət, padşah, cəmiyyət, qəbilə, krallıq, respublika öz ölkəsində hüquq qaydası yaradanda ən birinci məqsəd odur ki, insanlar bu hüquq qaydasına güvənsin, əməl etsin. Tarix də göstərdi ki, hüquq özü, biraz hüquq fəlsəfəsinə biz girməyə məcburuq, hüquq özü cəmiyyətdə olan digər münasibətlərdən və anlayışlardan və qavramlardan ayrıca mövcud olamır. Bununla bağlı siz deyən kimi bir çox hüquq filosofları oldu ki, yeni nəzəriyyələr yaratdı. Məsələn, Jeremy Bentham, o daha çox mənafelər üzərində qurulan anlayışlar falan gətirmişlər hüquqa. Daha sonra Hans Kelsen'in özü, xalis hüquq nəzəriyyəsi, pure law, ingiliscə belə deyirlər. Yəni, tam arınmış hüquq nəzəriyyəsi. Hüquq özü nədir? Deyək ki, əxlaqdan, dindən, adət-ənənədən və insanlar arasında digər münasibətlərdən, digər o qaydalardan arınmış hüququ yaratsaq, bu necə olar? Təxminən qısa bir məzmun belədir. Tarix onu göstərir ki, son 200 ilin tarixi, yəni belə hüquq nəzəriyyələri işləmədi və təsdiqini tapmadı. Hətta dünyada məşhur olan pozitiv hüquq nəzəriyyələri də, normativ hüquq nəzəriyyələri, pozitiv hüquq nəzəriyyələri də ilk öncə yollarına elə çıxdılar ki, biz dini, fəlsəfəni, əxlaqı qoyuruq kənara, hüquq qaydası budur, bu cəmiyyətdə belə olacaq, amma görürlər ki, sonradan işləmir. Sonra həmin hüquq nəzəriyyələri, hətta pozitiv hüquq nəzəriyyələrinin də bir çoxunda artıq təbii hüquq nəzəriyyəsi elementləri daxil oldu. Müəyyən edirlər ki, yaxşı, burada pozitivist rolumuzu gedək, pozitivist yolumuzu gedək, normalar olsun, normalar, sistemlər. Biz pozitiv hüquq nəzəriyyəsində yazırıq ki, din hüquqdan ayrıdır. Məsələn, filan dini kitabların, bu qaydaların bizə aidiyyəti yoxdur, biz bunları qəbul eləmirik. Amma faktik olaraq onun elementləri bu təbii hüquq nəzəriyyəsi, pozitiv hüquq nəzəriyyəsində pozitiv hüquqda var, gətiriblər. Çünki tarix onu göstərir ki, onlarsız olmur. Məsələn, qısa deyim də, hüququn bir neçə yanaşması var, hüququn bir neçə nəzəriyyəsi var. Onlardan biri də odur ki, hüquq güc nəzəriyyəsidir. Yəni, güc kimdəsə hüquq da ondadır. Amma tarix də, zaman da, elə müasir dövrümüzdə olan hadisələr də onu göstərir ki, insanlar heç də gücə bir mənalı boyun əymir. Əgər güc kimdəsə hüquq ondadır, bu postulatla geçsək, o zaman belə çıxır ki, istənilən bir kəndi, bəsit misal deyim də, istənilən bir kəndi, qəsəbəni gəlib quldururlar, tutsa, orada hakimiyyətin qursa, belə çıxır ki, bütün sakinlər onlara tabi olmalıdır. Amma bu zaman göstərir, tarix göstərir ki, bu heç də belə olmur. Yəni, bir ölkəni gəlib işğal eləyən başqa bir qüvvələrə insanlar tabi olmur. Deməli, hüquq tək güc nəzəriyyəsi deyil. Burada bir etibar, etimad da olmalıdır. Və bu məsələlər Alman hüququnda da geniş yayılıb. Hətta bildiyimiz kimi inzibati hüquq, yəni dövlətlə vətəndaş arasında olan münasibətlər, məsələn, bir tikintiyə icazə vermə, bir sahibkarlıq fəaliyyətinə lisenziya vermə, bu da çox inzibati münasibətlərdir. İnzibati hüquq Almanlardan kesib. Və Almanlardan keçəndə bu hüquq institutları bizim bugünkü inzibati hüquq, inzibati qanunvericiliyimizdə də o prinsiplər durur. Bir etimad prinsipi var.
Hətta inzibati icraat haqqında qanunda xüsusi bir norma var ki, etimadın qorunması prinsipi. Yəni inzibati orqanlar, icra hakimiyyətləri, nazirlik, komitə, dövlət xidmətləri və s. insanların hüquqa olan etimadını, dövlətə olan etimadını qorumalıdırlar. Bu nədir? Məsələn, çox vaxt vətəndaşlar bizə müraciət edir, sosial şəbəkələrdən bu barədə danışanlar da olur. Hər hansı bir qəsəbədir, deyək ki, Bakı ətrafında bir qəsəbədir, bir bağ massividir və s. Həmin ərazidə binalar tikilib, fərdi həyət evləri tikilib, bina yox, fərdi həyət evləri tikilib. Bir vətəndaş müraciət edir ki, mənim sağıma, soluma, yanımdakı qonşulara dövlət çıxarış verir, xalq dilində desə kupça, mülkiyyət sənədi verir, mənə vermir. Mən gələndə deyir ki, bura sürüşmə zonasıdır, bura neftin zonasıdır, bura deyək ki, dəmir yolunun, magistralın mühafizə zonasıdır, mən sənə vermirəm. Amma digər şəxslərə verir. Bizim qanunvericiliyimiz əslində bu qaydanı qadağan edir. Hətta bir neçə il öncə Ali Məhkəmənin məşhur bir qərarı çıxdı. Ona biz 3 ulduzlu qərar deyirik. Bunun yəni internet saytlarında da var. 3 ulduzlu odur ki, Ali Məhkəmənin təcrübə yaradan qərarları. Belə bir qərar çıxdı. İndi qərarın mən detallarına girmirəm. Orada Ali Məhkəmə daşınmaz əmlakın dövlət reyestrindən bağlı ona qarşı bir qərar qəbul elədi ki, əgər sən ətrafdakı deyək ki, evlərə çıxarış vermisənsə, bu evə də verməlisən. Necə olur? Qıraqdakılar mühafizə zonasına düşmür, onlar deyək ki, sürüşmə zonasında yerləşmir, məhz bu ev yerləşir. Buna deyilər ictimai etimadın qorunması və yaxud sahibkarlıqda biz görmüşük. Sahibkar böyük bir əməliyyat eləmək istəyəndə ixal, ixrac, köçürmə, dövlət vergi xidmətinə müraciət eləyir və onlardan öncədən bir rəy alır. Bunun hüquq əsası da var da, qanunda məzəllədə. Rəy alır ki, mən belə bir əməliyyat eləmək istəyirəm, bu riskli yoxsa riskli deyil. Vergi orqanının müvafiq bir xidməti ona rəsmi blankda imzalı mühürlü cavab verir ki, bu əməliyyatı eləyə bilərsiniz, burada risk yoxdur. Sahibkar əməliyyatı eləyir, 3 ay, 6 ay sonra sahibkara vergi yoxlaması açılır və qurum deyir ki, bu cavabı mənim baş idarəm sənə verməyib. Sənə bunu verən başqa bir baş idarədir, çox da ki, vergi xidmətidir. Mən məsələn bu sahəyə baxıram. Onu sənə verən başqa orqandır, gəl ondan yapış. Sən burada əslində bu riskli əməliyyatda mən sənə cəriməmi yazacam, 10 min, 20 min, 50 min cəriməmi yazacam. Amma bunu da bizim qanunvericiliyi qadağan eləyir. Yəni, vətəndaş üçün, sahibkar üçün fərqi yoxdur. Mən dövlətin adından cavab almışam ki, bu əməliyyatı eləyə bilərsən. Dövlətin bir qurumunun hə dediyinə digər dövlət qurumu yox deməməlidir. Sözümü ona gətirirəm ki, ictimai etimadın qorunması, hüquqa normalara güvənin qorunması bizdə bu günləri qanunvericilik səviyyəsində təsbit olunub. Və bu güvən etimad olmasa, heç bir insan hüquqa əməl eləməz. Necə ki, biz bunu 90-cı illərdə müstəqilliyimizin ilk illərində görürdük. İnsanlar hüquqdan yan keçirdi, hüququ pozurdu, korrupsiya halları və s. Şükür Allaha bu gün islahatlar nəticəsində o hallar böyük ölçüdə, demək olar ki, 90-95% aradan qalxıb və texniki baxımdan da mümkündür onu eləmək və dövlət desə ki, bu hüquqa etimadı qorusun. Əks halda insanlar güc hesabına, cinayət təqibi hesabına hüquqa əməl eləyən deyil. Bunu tarix də göstərib. Və sizin dediyiniz bu sualın da cavabını düzü biraz geniş verdim. Yəni, qanunvericilik səviyyəsində bu qorunur, inam, etimad olmalıdır. İnsanlar inanması hüquqa heç vaxt əməl eləməyəcəklər. Möhtəşəm. Mən cavabımı aldım, təşəkkür edirəm. Demək, Anar müəllim, vəkillik barədə soruşmaq istəyirəm. Hər bir peşədə olduğu kimi vəkilliyin də çox incə məqamları var. İndi mən vəkil deyiləm, amma təxmin edirəm ki, çətinlikləri var və s. Mən istəyirəm o barədə soruşum. Bir 3-4 dənə sual olacaq. Qısa da cavab verə bilərsiniz, geniş də fərqi yoxdur. Ən çox Azərbaycanda indi ən çox məhkəmə işində siz çıxırsınız da məhkəməyə, düzdürmü? Ən çox müraciət vəkilə hansı mövzulardadır indi? Və yaxud bir-iki mövzu? Aydındır, bildim. Yəni, bu suala cavab vermək üçün vətəndaşlara maraqlı olar deyə düşünürəm. Vəkillik haqqında qısa məlumat vermək istəyirəm. Vəkillik də hüququn ən qədim sahələrindən biridir. Hətta qədim Romadan gəlir bu vəkillik. Qədim Romada belə vəkillər var idi. Düzdür, o vaxt vəkillər bugünkü kimi institusionallaşmamışdı, yəni bir institut kimi formalaşmamışdı. Vəkillər orada daha çox ictimai nitq, insanların məhkəmədə və ya senatda müəyyən qurumlarda müdafiə etmək üçün gedib Sokratın vaxtında sofistlər falanlar vəkilliklə... Sofizm o vəkilliyin ilkin belə elementləri saymaq olar onların. Hətta belə bir o vaxt Romada ənənə vardı ki, vəkillərin qapısında palma ağacı əkilərdi. O sanki vəkil ofisi kimi bir təəssürat yaradırdı. Hansı şəxsin qarşısında böyük palma ağacı var. Restoranların qabağında işıq yandırırlar ki, burada yeməkxanadır. Vəkilliyin də inkişaf tarixinə baxanda görərək ki, bu daha çox insanların marağını, mənafeyini müdafiə edən və daha çox haqqı müdafiə edən bir institut kimi ortaya çıxmışdı. Hətta belə bir qeyri-rəsmi deyim var ki, məhkəmə dövləti, prokuror hakimiyyəti, vəkilsə hər kəsi müdafiə edir. Yəni müştərisini, vəkilini, kim ki ona etimad edir, onu müdafiə edir. Ona görə vəkillik peşəsində təbii ki, özəyində bir, belə deyək də, bir transcendentallıq
bir Mütləq o olmalı. ilahi ədalət var, durur. Hətta Ədalət sevər olmalıdır vəkil. təbii. Amma vəkilə ən çox verilən suallardan biri və vəkili ən çox qınağa məruz qaldığı mövzulardan biri odur ki, niyə bu şəxsi müdafiə edirsən? Bu şəxs təqsirkardır. Nə gözəl ifadə işlətdiniz. Beynim getdi ora. Vəkildə ilahi ədalətdən bir pay olmalıdır, rəng Bəli, olmalıdır. olmazsa çünki vəkil də insandır, bilirsiniz, əslində bu hamıya aiddir. Belə baxanda hakimə də, prokurorla bağlı da, hakimlə bağlı da, notariusla bağlı da bu tələblər qanunvericiliyə var. Qanunvericiliyə bu gün salınıbsa, deməli o qəfildən hansısa məmurun ora salınmayıb. Deməli bu 100 illərdən, 1000 illərdən gəlib. İllərin, əsrlərin sınağından. Yəni bu tələb, ədalətli olmaq, haqqı müdafiə etmək, ədalətli olmaq tələbi əsrlərin süzgəcindən keçib gəlib, normativ aktlarda təsbit olunub. Təbii ki, vəkil də bir insandır da. Əgər o ədalətsiz işə çıxsa, hər ədalətsiz gördüyü işi müdafiə etməyə məcbur olsa, insan tükənər. O işi yarıda qoyar, yarıda atar. Və vəkilə ən çox verilən suallardan biri də odur ki, niyə görə bu şəxsi müdafiə edirsən? Günahkar, təqsirkar şəxsi müdafiə edirsinizmi və s. Bu sualın ilkin qısa cavabı odur ki, birincisi, vəkil olaraq mən Anar Ramazanov kimsə gəlir ofisimin qapısını döyür, girir içəri, deyək ki, Əliyev Əli, məsələn, şərt olaraq deyirəm, mənə müraciət edir. Mən oturduğum yerdə bu şəxslə ilkin danışıqda, mən səndən vəkil, bilmirik ki, bu şəxs bunu eləyib, bu şəxs bunu həqiqətən törədib yoxsa yox. Yəni, mən vəkil olaraq onunla danışandan sonra, onun əməlini hətta görəndən sonra desəm ki, mən səni müdafiə eləmirəm, sən vicdansızsan, alçaqsan, mən artıq onu ittiham etmiş olaram, mən vəkil olmadım. Hətta hakim belə buna cürət eləmir. Hakim belə işi araşdırır, elə işlər olur ki, 1 il, 2 il araşdırılır məhkəmədə, ondan sonra deyirsən, təqsirkarsan yoxsa yox. Hər hansı bir şəxsin bir əməli etməsi və ya əməli etməsi ilə bağlı günahlandırılması, ittiham olunması, o şəxsin o əməli etməsi anlamına gəlmir, gələ bilməz. Vəkil olaraq mənim borcum odur ki, ona inanım, hərdən mən məhkəmələrdə deyirəm, mən müvəkkilimə inanmağa məcburam. Ona inanım və öz oyunumu oynayım. Sanki əvvəl düzdür, biz vəkillikdə, gənc vaxtda vəkilliyə girəndə, vəkillə məşğul olanda bütün işləri udmaq, qalib gəlmək istədik. Sonra baxdıq ki, yox, klassik anlamda udub-uduzmaq deyə bir şey yoxdur. Biraz nisbi anlayışdır. Ola bilər bir məhkəməni udasan, birin digəri uda, başqa birin yuxarı məhkəməni başqa bir qarşı tərəf uda. Bəzən də olur ki, bir işi uduzandan sonra başa düşürsən ki, yox, elə bu iş uduzulmalıydı, ilahi ədalət onu tələb edir. Sən müvəkkilin səhv imiş. Və biz müştərinin işini götürəndə, müvəkkilin işini götürəndə biz bilmirik o təqsirkardır yoxsa yox. O nə qədər ki, özü məni etiraf eləmir, mən onu ittiham eləyə bilmərəm. Bu vəkilliyin ruhuna ziddir, bu ümumiyyətlə insanlığa ziddir. Adam deyir ki, mən bunu eləməmişəm, gəl məni müdafiə elə. Yaxud filan kəs mənə pulumu alıb vermir, əmlakımı alıb vermir, məni müdafiə edir. Biz işin gedişində onu müəyyənləşdirə bilərik ki, mənim müvəkkilim mənə yalan deyir, yoxsa yox. Belə hallar da olur ki, yolun ortasında mən müəyyənləşdirmişəm ki, mənim müvəkkiliyim cinayət işlərində də, mülk işlərdə də məni aldadır. Hətta bunu biz Amerikan hüquq filmlərində də biz bunu görmüşük, belə hallar olub. Bu halda belə mən vəkil olaraq etik baxımdan onu yarıda qoya bilmirəm. Mən ona təklif edirəm yumuşaq formada vəkil olaraq ki, deyəsən bu iş belə deyil axı, bəlkə bunu belə həll eləyək, bəlkə güzəştə gedək. Adam mənə desə ki, yox, mən haqlıyam, o mənə alladıb və s. mən günahsızam, biz məcburuq oyunumuzu axıra kimi oynayaq. Mən bunu nəyə bənzədirəm? Sanki bir teatra. Burada vəkil olaraq mən bir ilahi, belə deyim də, böyük bir məsuliyyət də daşımıram hüquq qarşısında. Niyə görə? Burada çünki yeşun qərarı mən vermirəm. Bir şəxsin təqsirkar və ya təqsirkar olmadığını mən müəyyən eləmirəm. Hakim verir. Mənim vəkil olaraq işim, mən deyək ki, qarşı tərəfində prokurordur, ittiham tərəfidir, ədalət mühakiməsinin tərəzisi var. Sanki o tərəziyə müəyyən daşları qoymaqdır. Bir daşı mən qoyuram, bir daşı ittiham tərəfi qoyur, bir daşı mən qoyuram, bir daşı zərər çəkmiş qoyur və biz o tərəzini sanki doldururuq, tərəzinin gözün. Və hansı ağır gələcək? Bəli, ədalət mühakiməsinə, hakimə kömək edirik ki, sən düzgün, dolğun qərar çıxar. Və biz məhkəməyə kömək edirik, məhkəmə də onun əsasında qərar çıxar. Əgər mənim sübutlarım yoxdursa, mənim dəlillərim zəifdirsə, burada işi vəkil uduzmur, vətəndaş uduzur. Orada məhkəmə qərarı çıxaracaq. Ən çox müraciətlər nə ilə bağlı olur? Bu, belə deyim də, bu hər vəkildə fərqli ola bilər. Mən vəkillik fəaliyyətinə daha çox həkimlik fəaliyyətinə hər zaman müqayisə edirəm və çox uğurla bir müqayisədir. Vəkillərdə də həkimlər kimi bir ixtisaslaşma sahəsi var. Elə vəkil var ki, yalnız cinayət işləri götürür, ona heç mülki iş gəlmir və ya götürmür. Heç ən xırda, bəsit boşanma işini belə aparmır. Elə vəkil var, yalnız mülki işləri aparır, kommersiya işlərini götürmür, məsələn, vergi işlərin, sahibkarlıq işlərin və s. Elə vəkillər var ki, məsələn, mülki cinayət işlərin qarşılıq aparır. Məsələn, mən vəkillər tanıyıram ki, yalnız inzibati işlər aparır, dövlət orqanlarına qarşı iş götürür, inzibati işlər. Amma ümumən götürəndə özümün və həmkarlarımın təcrübəsini götürsək, son illərə qədər daha çox, ən çox müraciətlər
daxil olur mülki sahədə ailə mübahisələri ilə bağlı, ailə mübahisələri, boşanma, aliment, uşaq tələbi və s. və pul tələbləri ilə bağlı. Təxmini şərt olaraq faizlə götürürsə. Cinayət işlərində isə ən çox müraciət daxil olur vətən vəkillərə. Bu, yəni, təbii ki, biz təcrübəni bilirik deyə özümün və özüm kimi bir onlarla, yüzlərlə həmkarımın da təcrübəsini bilirəm. Çünki müntəzəm fikir mübadiləsi aparırıq. Cinayət işlərində isə daha çox müraciət daxil olur. Bu dələduzluq faktı ilə bağlı və narkotik cinayətləri ilə bağlı. Aydındır. Bir dənə sual. Demək, mən özümə bu sualı veriblər. Bir nəfər başqasından pul alıb, qaçıb. Bəli. 15.000 manat. İndi zərər çəkmiş tərəf müraciət edir məhkəməyə ki, bəs mənim başıma belə bir iş gəlib. Polisə, məhkəməyə bilmirəm hara. İndi polis deyək, mən onun hüquq tərəflərini bilmirəm. Buyurun. Və ona deyirlər ki, sən vəkil tutmalısan. Müraciət edir vəkillərə, vəkil deyir ki, əvvəl müqavilə bağlayaq, mənə 1000 manat pul ver. Sonra, indi mən rəqəmi şərti deyirəm. Bəli. Sonra mən bu işə başlayayım. Bu adam da deyir ki, birinci mənim 1000 manatım yoxdur. İkinci, tutaq ki, getdim, borc aldım, kimdənsə gətirdim, 1000 manatı verdim vəkilə. Bəlkə heç vəkil bu işi başa çatdırmayacaq. Belə bir mexanizm varmı ki, vəkil pulu diriltsin, sonra o müqavilə əsasında dirilmiş puldan, diriltdiyi puldan 1000 manat, 2000 manat götürsün özünə? Aydındır, maraqlı sualdır. Bu, düşünürəm, izləyicilərimizə də maraqlıdır. Bəli. Bütün izləyicilərimiz, vətəndaşlarımız bunu... Çünki ola bilsin, mən pulu verdim, o da pulu dirildə bilmədi. Ola bilər, ola bilər. Təbii, o vətəndaşın o sözündə hardasa həqiqət elementləri var. Bəli. Bütün izləyicilərimiz bunu prinsip olaraq bilsin. Birincisi, vəkil dünyanın heç bir yerində işin nəticəsinə qarantiya vermir. Əgər hansısa vəkil bizim izləyicilərimizin qarşısına çıxıb desə ki, mən bu işi 100% həll edirəm, o yalancıdır. böyük ehtimalla indi vəkil həmkarımı ittiham eləmək istəməzdim, bilsin ki, o dələduz vəkildir. Həmin vəkilə ya şəxsə həmin dəqiqə pul lazımdır. Hər bir vəchlə o pulu vətəndaşın əlindən almaq üçün deyir ki, mən bu işi həll edirəm. Çünki hüquqi mübahisə, biraz belə ifadə təbirincə desəm, nəyə bənzir? Qaranlıq bir otağa giririk, qaranlıq otağa girəndən sonra işığı yandırırıq və orada araşdırma aparırıq. Mübahisə ümumiyyətlə qaranlıq otağa girmək kimi bir şeydir. Biz öncədən bilmirik ki, bizim vətəndaş haqlıdır yoxsa yox. Biz öncədən bilmirik ki, qarşı tərəfin əlində hansı sübutlar, dəlillər var. Biz öncədən bilmirik ki, bu vətəndaş şər böhtan atır yoxsa yox. Nəticəni bilmirik ki, heç bir vəkil qarantiya verə bilməz. Üstəlik, vəkil nəyə qarantiya verəcək? Ölkədə cinayət işlərində təhqiqat var, istintaq var, ondan sonra məhkəmə nəzarəti var. Mülki işlərdə də məhkəmələr 3 pilləlidir. Rayon məhkəməsi var, apellyasiya var, ali məhkəmə var. Hətta ondan sonra məsələ bəzi hallarda əlavə kassasiya və konstitusiya məhkəməsində icraatlar da olur. Yəni vəkil 3 instansiya məhkəmənin nə qərar qəbul edəcəyini hardan bilə bilər? Hər məhkəmədə ortalama, hər rayon məhkəməsində ortalama 10-15 hakim var. Deyək ki, apellyasiya məhkəməsində təxminən bir 40 hakim var, ali məhkəmədə ondan da artıq hakim var. Bir vəkil bütün məhkəmələrdə olan hakimlərin hansı mövqe sərgiləyəcəyini öncədən bilə bilərmi? Yox, mümkün deyil. İkincisi, vəkil işin nəticəsinə qarantiya vermir. Vəkil yalnız və yalnız hüquqi xidmət göstərir. Yəni bizdə vəkilliyin prinsipi odur ki, mən sənə hüquqlarının təmin olunması üçün əlindən gələn yardımı eləyəcəm. Sən bu sözü deyənmirsən, mən onu sənin yervə deyəcəm. Sən bu ağzını ərzəni yazanmırsan, bilmirsən cilt-cilt məcəllələrdə sənin xeyri və hansı sözlər yazılıb. Mən onu sənin üçün oradan tapacam, dövlətin nəzərinə çatdıracam, qarşı tərəfin nəzərinə çatdıracam. Qərarı aidiyyatlı dövlət qurumu məhkəmə verəcək. Vəkil qərar qəbul edən şəxs deyil. Məsələn, birinci tərəfi bu. İkinci tərəfi, vəkillik dövlət təsisatı deyil. Ola bilər ayrı-ayrı tarixi dönümlərdə vəkillik Azərbaycanda da Ədliyyə Nazirliyinin və müəyyən qurumların tabeliyində olub. Amma mahiyyət etibarilə vəkilliyin təxminən deyək ki, bir 2000 illik, 2300 illik tarixi varsa qədim Romadan buraya hesablasaq, heç vaxt dövlət təsisatı olmayıb, müstəqil bir təsisat. Qeyri-hökumət təşkilatı olub. Yəni təşkilat demək ki, qeyri-dövlət təsisatı. Qeyri-dövlət təsisatı və vəkilliyin ruhunda müstəqillik yatır. Bu müstəqilliyi vəkildən alsan, vəkil olacaq məmur. Mütləq yuxarı bir şəxsin göstərişinə, sözünə əməl edən bir şəxs olacaq. Bu da vəkilliyin mahiyyətinə ziddir. Ona görə vəkil bir dövlət işçisi olmadığına görə, hansısa bir belə deyim də bir büdcəyə bağlı olmadığına görə, müstəqil şəxs olduğuna görə vəkil normalda mən deyirəm, hər hansı bir yerdən maaş almır, normalda təminat almır, prinsip olaraq. Əksinə, bugün dünyada vəkillər müəyyən təşkilatlara dəstək durur. Məsələn, biz vəkil olaraq
bizim borcumuzdur ki, üzv olduğumuz vəkil bürosunu, üzv olduğumuz vəkillər kollegiyasını müəyyən ölçüdə saxlayaq. Üzvlük haqqı veririk, saxlama xərci veririk, sığorta xərci veririk əksinə. Yəni vəkilə heç kim kovat desəm pul vermir, əksinə vəkil özü verir. Dövlətin vergilərin, desemlik xərclərin, sığorta xərclərin, büronun ofisin saxlama xərclərin və s. Ona görə də vəkilin, heç bir vəkilin hüquqən dünyanın heç bir yerində öhdəliyi, vəzifəsi yoxdur ki, hər hansı bir vətəndaşı, şəxsi şirkəti öncədən ödənişsiz müdafiə eləsin. Əgər vətəndaşın imkanı yoxdursa, burada da hüquqi mexanizm var. Vətəndaş vəkillər kollegiyasına müraciət edə bilər, müəyyən hallarda məhkəməyə müraciət edə bilər və ona pulsuz vəkil verilməsini tələb edə bilər. Cinayət işlərində isə müstəntiqə, yəni cinayət aparan orqana müraciətini bildirsə, ona dövlət tərəfindən pulsuz vəkil verilə bilir. Bu daha çox cinayət işlərində təqsirləndirilən şəxslərə aid olur, amma zərər çəkmiş şəxsin o riskləri özü daşıyır. Bu mülki hüquqa aiddir də bu? Aşağı-yuxarı götürəndə bəli, mülki hüquqa da, bəli, cinayət hüququna. Cinayət hüququnda dövlət təqsirləndirilən şəxsə, kimi ki, ittiham edirlər, ona pulsuz vəkil verir. Mülki hüquqda isə bizim mülki prosessual qanunvericiliyə bir neçə il əvvəl mütərəqqi bir dəyişiklik oldu. Artıq mülki məsələlərdə də vəkili tutmağa imkanı olmayan şəxs məhkəməyə müraciət edib, müəyyən sənədləri məhkəməyə təqdim edib, dövlət tərəfindən ona vəkil verilməsini tələb edə bilər. Və bugün Azərbaycanda çox şükür bu yeni bir təcrübədir. Məhkəmələr belə qərar çıxarırlar. Qərar çıxarılır, göndərilir vəkillər kollegiyasına, artıq vətəndaşa mülki işlərlə bağlı, boşanma, aliment və s. işlərlə bağlı da bu pul məsələsi də mülki pulsuz vəkil verilir. Dediyim pul məsələsi də ona aid ola bilər də. Hansı pul? İndi adam pul alıb, dələdüstü edib qaçıb, zərər vurub. O məsələ necədir? Vəkil işə başlayanda normalda dövlət tərəfindən təyin olunan vəkil demirəm. Yəni şəxs gəlib vəkillə müqavilə bağlamaq istəyirsə, o mütləq həmin vəkillə müqavilə bağlamalıdır. Vəkilin ixtiyarı yoxdur ki, müqavilə bağlamadan və etibarnamə almadan öz müvəkkilinin qarşı tərəfinə, hər hansı bir orqana, müstəntiqə, prokurora, məhkəmənin işçisinə, qarşı tərəfə, vətəndaşa zəng edib onu narahat etsin. Bizdə vəkillik təcrübəsində belə hallar olub, həmin vəkillər cəzalandırılıb. Hətta gənc vaxtı bizə təxminən 10 il əvvəl belə sual verəndə bizə qəribə gəlir ki, burada nə var ki, adam zəng eləyib də. Sonra yox, peşəkar vəkil ondan sonra anladıq ki, vəkil zəng eləyə bilməz. Yəni etibarnamən və müqavilən varsa, qarşı tərəfə zəng elə. Əgər sən müqavilə bağlamamısansa, sənin etibarnamən yoxdursa, hər hansı bir şəxs gəlib sənə şifahi deyirsə ki, məsələn, filan kəs mənim pulumu verir, zəng eləyə bilərsən. Filan müstəntiq mənə zəng eləyib idarəyə çağırır, bir dənə zəng eləyə bilərsən, nə məsələdir? Vəkilin ixtiyarı əslində yoxdur. Niyə görə? Bunun əksinə düşünək də, müqavilə yoxdur, etibarnamə yoxdur. Ölkəmizdə 2500-2600 vəkil var. Bir 10 minlərlə vətəndaş yaxınlaşır bu vəkillərə. Hər vəkil, hər vətəndaşa görə istənilən quruma, şəxsə zəng edib, narahat edir, hədə gəlir və s. Ortada bir xaos olar. Hüquqi müəyyənlik prinsipi üçün, yəni bir dövlət də bilsin ki, hansı vəkillə müqavilə bağlanılıb, sən nə işlərə görəsən onun üçün və müqavilədə konkret görüləcək işlər də yazılır. Və müqavilə bağlayanda pul tələb eləyə bilər də, pulla. Vəkil pul tələb eləyə bilər, yox, pul tələb eləməlidir. Xidmət haqqını almalıdır. Əks halda müqavilə bağlayıb pul almadan ona xidmət göstərsə, qıraqdan bu vergidən yayınma kimi qəbul oluna bilər. Məsələn, Türkiyə Cumhuriyyətinin müvafiq qanunlarında, bunu biz YouTube-dan da izləyə bilərik, vəkillər özləri danışır, müvafiq qanunlarında vəkilin belə bir hüququ yoxdur, qanundan qadağandır. Bu vergidən yayınma kimi, vergi qaçaqçılığı deyirlər, vergidən yayınma kimi qəbul olunur. Yəni sən vəkilsən, qarşı tərəfdə sən yaxın qohumun deyil. Sənə nə vadar edir ki, ona pulsuz yardım göstərəsən. İstərsəməz bu sual yaradır, çünki vəkillərin özündə bir birliyi var, ictimai birliyi var, dövlət aidiyyatı dövlət orqanları var. Yəni vəkillə müqavilə bağlanmalıdır, ona etibarnamə verilməlidir, etibarnamədə və müqavilədə konkret səlahiyyət verilməlidir vəkilə. Və vəkil vətəndaşı hansı qurumda təmsil edəcək, o da müqavilədə yazılmalıdır. Əks halda bu gələcəkdə vəkil özbaşınalığına, qeyri-müəyyənliyə gətirib çıxara bilər. Bir vəkil bir müqavilə ilə bir vətəndaşı belə deyək də qeyri-məhdud sayda qurumlarda, qeyri-məhdud sayda şəxslərə qarşı müdafiə eləməsi istərsəməz sual yarada bilər, problem yarada bilər. Bu bir vəkil etikasına ziddir. Anar müəllim, demək beynəlxalq hüquq var bir dənə. Bunun kitabları ayrıdır, sahəsi ayrıdır. Bu dediyimiz ümumi hüquqsuz hüquq qeyri-beynəlxalq hüquqa aiddir. Bu qeyri-beynəlxalq hüququn adına nə deyirlər? Elə adi hüquq sahəsi. Nə hüquq? Law, jurisprudensiya, Rusca. Daxili hüquq deyək də, hər bir ölkənin öz hüququ. Bəli, ölkənin daxili hüququ. Daxili hüquq deyək də. Bunun o tərəfəsi beynəlxalq hüquqdur. Bəli. Əgər xatirinizdə varsa, mən sizdən kitab istəyəcəm elə bir tələbə kimi sizdən oxumaq üçün. Həm ümumi hüquqa, həm mülki hüquqa. Məsələn, mən bildiyim kimi Sərvər müəllim bizdə qonaq olub, Sərvər Süleymanlı. Onun kitabları mülki hüquqda yaxşıdır, hə, Azərbaycanda. O ölkə ilə tanınmış sivilist, yəni mülki hüquq mütəxəssislərindən biridir, çox görkəmli alimdir. Və o kitabları yaxşıdır onun. Bəli, yəni bir mənalı tövsiyə olunur, özümüz də faydalanırıq, stolüstü kitablarımızdır. Bəli. Ümumi hüquqa aid
Elə məsələn Sərvər müəllim kimi mütəxəssislər var da, yəqin ki, Ümumi hüquq Azərbaycanda. biraz geniş anlayımda. Ora daxildir konstitusiya hüququ, cinayət hüququ, cinayət prosessual hüquq. Amma orada da yaxşı tədqiqatçılarımız var da. Bəli, var təbii ki. Hansı ki tədris olunur kitabları. Bəli, var. Azərbaycan. Bəs beynəlxalq hüquqa aid indi xatirinizdə var? Beynəlxalq hüquq daha çox dövlətlər arası münasibətləri tənzimləyir. bəli. Yəni dövlətlər arası. Təbii ki, mənim sahəm beynəlxalq hüquq deyil. Bizim ondan yalnız anlayışımız var. Aydındır. O sahədə biz işləmirik ki, hüquq tətbiq edilmir. Sərvər müəllim kitabları niyə görə yaxşıdır? Sərvər müəllim belə deyə də bu günə qədər Azərbaycanda o sahədə Mənim də çox sevdiyim, dəyər verdiyim bizim də alimdir. dostumuzdur. Görkəmli tədqiqatçıdır, görkəmli alimdir. Bəli. Ona görə ki, bu günə qədər Azərbaycanda dərc olunan o şablon hüquq kitablarında, mülki hüquq kitablarında fərqlənir onun kitabları. Aha. Hüquqa daha canlı yanaşır. Aha. Hüquqa daha canlı. Deyək ki, Praktik. bu günə qədər bəli, bu günə qədər yazılan kitablar necədir? Daha çox Sovet məktəbinin üzərində gedirdi də, hüququn ayrı sahələri üzrə. Deyək ki, hüquq kitabları yazılanda orada praktik elementlər biz özümüz də tələb olanda bundan çox əziyyət çəkmişik. Praktik elementlər az olurdu. Məsələn, kitabın bir hissəsi, təxminən deyək ki, 1/3 gedirdi ümumnəzəri sxolastik məsələlərə. Məsələn də filan hüquq sahəsinin anlayışı, bəli bir 10-15 səhifə boydu. Filan hüquq sahəsinin predmeti, nəyə tənzimləyir? Sonra bunun Sovet metodu. vaxtında kitablar olsun. Sonra bunun metodu, sonra bu hüquq sahəsinin digər hüquq sahələrində yeri. Cümlələr də hamısı belə, çox belə. Bəli, biz yorucu cümlələr. tələb olanda bir neçə dərsimiz gedirdi ancaq buna. Bir hüquq sahəsinin, deyək ki, məsələn, əmək hüququnun, mülki hüququnun 4, 5, 6 anlayışını biz əzbərlədirdilər. Metodu nədir, hansı metodların? Tamamilə bunlar demirəm lazımsızdır. Bunlar müəyyən şəxslərə müəyyən vaxtdan sonra araşdırma aparanlara maraqlı ola bilər. Amma indi bizim vaxtımızda mən təxminən 20 il əvvəl bitirmişəm də universiteti. İndi səmimi deyəcəm, bu yəni gizlin deyil də. Mən deyək ki, universiteti özüm oxumuşam, özüm bitirmişəm, qırmızı diplomla, fərqli diplomla bitirməyimə baxmayaraq, mən universiteti bitirəndə hələ bir sadə bir hüquqi sənəd tərtib edə bilmirdim. Sadə bir əmr belə yaza bilmirdim. Adi bir əmr yazanda əmr nədir ki, sadədən sadə hə. Çünki o vaxtlar bu praktiki sahəni universitetdə keçmirdilər. Məsələn, deyək ki, proseslər keçirdik, mülki proses, cinayət prosesi. Həmin dövrdə biz əlimizə bir məhkəmə qətnaməsi, məhkəmə hökmü alıb real oxumamışdıq. Kitabdan oxuyurduq ki, məhkəmə hökmündə qərarında bunlar göstərilir, belə olur, belə olur. Hələ sizdə hüquqda yaşlı bakalavrda, bizdə fəlsəfədə deyirlər ki, PhD-ni, doktoranturanı bitirib müdafiə etsəydik, başlayardıq dərs oxumağa. Belə məsələlər də var. İndi sözüm nəyə gətirirəm? Sərvər müəllimin də kitabı o ənənəvi bu günə qədər yazılan, Sovet məktəbi üzərində yazılan hüquq kitablarından fərqlənir. Daha canlıdır, strukturu biraz fərqlidir, sxematik izahlar çox verilir və dünya təcrübəsindən, xüsusilə türk hüququndan, hətta orada biraz dini hüquqdan da müqayisələr gətirilir. Aha. Daha canlıdır o kitablar, yeni yazılan kitablar, yəni yeni mütəxəssislərin yazdığı kitablar daha belə deyim də canlıdır, praktikdir, izahı çox rahatdır, sxolastik cümlələrdən uzaqdır. Ona görə o kitab onların kitabları daha çox sevilir və oxunur. Və sonda yavaş-yavaş yaxınlaşırıq. O təyyarəmiz yavaş-yavaş yerə enir. Vəkilliklə bağlı Anar müəllim, mən çox istəyirəm sizdən maraqlı faktlar eşidim. Niyə görə? Çünki mənə görə insanlarla təmasda olmaq əslində bir nemətdir. Nemətdir. Hətta bir ara dostlara deyirdim ki, mağazada işləyirsiniz, balaca bir supermarketdə. Getmişdim rayonda, yay vaxtı idi, bir 3-4 gün getdim, balaca bir supermarketdə, insanlar gəlirlər orada, oturmuşam, insanlara baxıram. İlahi, nə qədər maraqlıdır onlarla ünsiyyət, müşahidə, insanlar, ailəsi ilə gəlir, uşağı ilə gəlir. İnsanlarla təmasın özü bir rəhmətdir məncə. Böyle. Bir gözəllikdir, bir lütfdir. İndi siz də, məsələn, həkimlərdir, müəllimlərdir, məncə şərəflidir peşələr, vəkillikdir, həm də ona görə ki, sən hər gün insanlara xidmət edirsən də, bundan gözəl nə var ki? İndi vəkilliklə bağlı da o gözəlliklər var da. Mən istəyərdim ondan soruşum sizdən. Məsələn, elə bir incəliklər, elə bir situasiyalar, maraqlı anlar olub ki, sizin xatirinizdə qalıb. Öz peşənizlə bağlı. Düzün desəm, çox olub. Aşağı-yuxarı 20 ilə yaxındır bu sahədəyik. Həm mülki məsələlərdə, ailə məsələlərində, cinayət işlərində belə hallar çox olub. Konkret indi yadıma salmağa çalışaram, amma insanlarla təmasın, o vəkilliyin insanlarla ünsiyyət, əlaqə hissəsindən bağlı onu deyə bilərəm ki, bu insanlarla müntəzəm olaraq təmasda olmaq, onların dərdlərin, problemlərini dinləmək vəkilə çox şey öyrədir. Mən indi səmimi deyim, bu insanlarla çox saylı təmasların nəticəsində onlarda gördüyüm bir sıra qüsurları, səhvləri, insanların belə deyim də göstərdiyi o mövqeləri görüb
özümü düzəltmişəm. Gözəl. Bu sən özü də sanki tərbiyə edir ki, bu vətəndaş, bu müvəkkil, bu müştəri belə dedi, belə yanaşma qoydu. Deyəsən məndə də bu hal var. Ədəbi kimdən öyrəndin? Ədəbsizlərdən. Təxminən indi biraz kobud da olsa onunla razılaşa bilərəm. Bir insanı bu belə puxtələşdirir. İkinci məsələ, insanlarla çox ünsiyyətdə olmaq səni vəkili sanki müdrikləşdirir və məsələlərə emosional tonda yanaşmırsan. Məsələn, mahiyyətinə yeyib çıxmaq istəyirsən, vaxtında susmağı öyrənirsən. Mənim bir çox müştərilərim, müvəkkillərim olub ki, məhkəmədə susqunluğuma görə, soyuqqanlığıma görə məni qınayıblar ilk öncə. Hətta müqaviləni pozmaq da istəyiblər. Amma qısa bir müddətdən sonra onlar mənə öz heyranlıqlarını gizlətməyiblər. Yəni, lazım gələndə susmaq, soyuqqanlığı qorumaq, məsələlərə müdrik yanaşmaq, hətta öz müvəkkilvə belə üzdə olmasa da ürəyində şübhə ilə yanaşma, bu kimi vərdişləri mənə öyrədib. Və üçüncü məsələ də odur ki, Məsələn, elə bir çox sayılı situasiyalar ki, məsələn, bir ana gəlib sizə müraciət eləyib, düzdür, siz ondan ödəniş almışsınız və s. Axı, hər şey ödənişdə deyil, axı, pulda deyil. Sizin orada elə bir performansınız olub ki, o sizə dua eləyib, o sizə minnətdar olub. Çox olub. Bax, bu mənim üçün çox maraqlıdır. Hər bir peşədə bu sahə çox maraqlıdır, bu sahə. Sırf o bizim vəkilliyə gəlməyimizin əsas səbəblərindən biri, vəkilliyə qalmağımızın əsas səbəblərindən biri çox qazanc deyil. Hətta bəzən müəyyən dost, tanış, qohumlar bizim maddi imkanımızı qınayanda falan kəs belə qazanır falan, biz onlara deyirik ki, yox, biz bura qazanmaq üçün gəlməmişik, vəkilliyə qazanmaq üçün gəlmirik. Hətta onun ustad vəkillər də vəkillərə tövsiyələrində deyir ki, yəni böyük pul qazanmaq istəyirsə, gedin böyük biznesə. Böyük pullar böyük biznesdədir. Həkimlikdir, vəkillikdir, müəyyən prestijli sahələr var, bunlar hörmətli, prestijlidir. Amma burada böyük pullar sən qazanacaqsan deyə bir söz yoxdur. Vəkillikdə bizim aldığımız o mənəvi zövqü var, mənəvi zövq. Bir insanın işini düzəldirsən, hansısa bir, belə deyim də, cinayət nəticəsində yetim qalmış bir ailəyə kömək edirsən, bizdə cinayətçilər olub ki, qarşı tərəfdən ev alıb vermişik. Ev. Məsələn, məndə bir mülki iş olub ki, tamam az yaşlı uşaqla bayra atılmış bir xanıma qarşı tərəfdən deyək ki, şəhərin yaxşı yerində, Yasamalda bir 2 otaqlı ev alıb verdirmişəm. Hətta bunu mənim müvəkkilim istəmirdi. Qarşı tərəf əri, keçmiş əri, həddən artıq nüfuzlu adam idi, böyük bir məmur idi, ölkənin böyük qurumlarında yaxın qohumları var idi. Vətəndaş oldu ki, təxminən bir 2 ilin söhbətidir. Həmin vətəndaş gəldi, mənə bir neçə dəfə dirəndi. Mənə hətta yalvardı ki, onun işi bitirək, mən onlardan əmlak istəmirəm. Xanım dedi bunu? Xanım idi, bəli. Xanım dedi ki, keçmiş həyat yoldaşımız lazım deyil. Lazım deyil, biz qorxuruq, biz dedim, yox, siz durun kənarda. Yəni, mən onlara yumuşaq desəm allatdım, dedim, yaxşı istəməyəcəm. Amma getdim, arxada işimi gördüm və nəticədə qarşı tərəfdən deyək ki, bir ev aldım, xanıma və xanımın az yaşlı uşağına verdim. Demək, vəkil cəsarətli olmalıdır həm də. Vəkillikdə, hə, cəsarət çox önəmlidir. Daha sonra işlər olub ki, məndə hələ gənc vəkil vaxtında müstəntiqi işdən çıxarmışam, müstəntiqin ədalətsizliyini görüb, işlə marağını görüb, bir həftə ərzində hər gün şikayət yazar, müstəntiqi işdən, vəzifədən çıxartdırmışıq. Daha sonra böyük polis əməkdaşlarına olub ki, etdiyi qanunsuzluqlara görə təbii ki, bir bölmənin 3-4 əməkdaşına birdən töhmət verdirmişəm, sonuncu xəbərdarlığa töhmət verdirmişik və məsələ həll olub. Yəni, vəkillikdə... Deməli, vəkilin bu gücü vardı Azərbaycanda. Əlbəttə, mən sizə dediyim bu misallar 10-15 il əvvəla aiddir. Bu gün vəkilliyin gücü əvvəlkinə baxanda 1-ə 5 artıq. Həm normativ səviyyədə təsbit olunub, həm vəkillik əvvəlki dövrə baxanda daha çox institusionallaşıb. Ona görə bugün tələbələr, gənc hüquqşünaslar vəkilliyə daha çox meyl eləyir. Təbii ki, ölkədə aparılan bu islahatlar nəticəsində müəyyən qurumlarda korrupsiya halları da aradan qalxıb deyə əlavə gəlir yerləri artıq əvvəl kimi yoxdur. Əgər 10 il, 15 il əvvəl müəyyən qurumlarda əlavə gəlir qazana bilirdisə bəzi məmurlar, indi artıq o da yoxdur deyə. Şükür Allah ölkəmizdə hər şey tam nəzarətdə, elektron qaydada idarə olunur. Demək olar ki, dövlətdə bütün sənədlərin girişi, çıxışı, məsələlər, münasibətlər, qərar qəbul olunması, bir qurumdan digər quruma sənədlərin ötürülməsi elektrondur deyə və artıq tələbələr, gənc hüquqşünaslar vəkilliyə meyl edir. Vəkillikdə həm sərbəstlikləri var, həm kiməsə tabeçilik yoxdur, söz götürmürlər, həm də özlərinin olduğu kimi ifadə edirlər. Mən məsələn, bugünkü səviyyəyə gəlib çıxmağında təbii ki, vəkilliyə müstəsna təşəkkür edirəm. Səhvlərim olmayıb mı? Olub. Bizə heyranlıqların bildirmək istəyəndə mən özüm utanıram, deyirəm ki... Siz çox təvazökar insansınız, yer gəlmişkən. Çox təvazökar insansınız, hə. Bu, mən nə qədər sizi tərifləyirəm, ay müəllim, yox, məni tərifləmə falan. Bu əslində gözəllikdir də, insanın gözəlliyidir, bəli. Deyək ki, gənc hüquqşünaslar, gənc kadrlar, tələbələr heyranlıqlarını gizlətməyəndə onlara başa salıram ki, anar müəllim deyirsiniz ya. Yəni, biz bu səviyyəyə, bura hazır peşəkar vəkil səviyyəsində birdən-birə gəlməmişik. Biz özümüz məhkəmələrdə o qədər səhv eləmişik, utanmışıq,
qızarmışıq. Gənclərin Hakim ən bizim böyük səhvimizi tutub, tələskənlikləri bəli. də o Tələskənlikləri. ki, tez istəyirlər çatarlar, tez. Amma elde 20 il gərək zəhmət çəkəsən. Hə, yəni mən deyək ki, bugünkü səviyyəyə gəlib çatmağımda 20 il olmasa da ən azı 15 il durmadan çalışmaq durub. Və bu səviyyədə biz necə gəlib çatmışıq? Elə mən, digər vəkil dostlarım da, məhkəmələrdə hakim bizim səhvimizi tutub, qarşı tərəfin vəkili bizim səhvimizi tutub və biz bir məsələ var, qulağının dibinə kimi deyir, qızarmışam. Ya qarşı tərəfdə məhkəmədə durub bir atəşin çıxış eləyəndə hakim bizə deyib ki, Anar müəllim, sən bunu bilmirsən ki, bu belə bir şey vermək olmaz. Bu baxmışam ki, vay mən necə səhv elədim. Hələ ki orada 10 ildir mən təcrübəm var idi. Yəni bu səhvlərin hesabına, bu belə deyək də yumşaq desəm, uğursuzluqların hesabına biz bu gün bu səviyyəyə gəlib çatmışıq. Onun qırağından hə, gənclər bəzən görmək istəmir. Elə bir ki, vəkilliyə gələn kimi qısa müddətdən sonra məsələn filan vəkillər kimi uğur qazanacaqlar, böyük pullar qazanacaqlar, rahat işləyəcəklər, yox. Bunların hamısının kökündə belə deyək, uğursuzluqlar, etdiyimiz səhvlər, səhvdən çıxartdığımız nəticələr durur. Bunu bilməlidirlər. Və vəkillikdə də bir dənə vacib prinsip var ki, onu həm gənc hüquqşünaslarımız bilsin, həm tələbələr, bu ustadların sözüdür. Əgər haqqı görüb, onu deyə bilməyəcəksinizsə, haqqı görüb car çəkə bilməyəcəksinizsə, vəkilliyə heç bir halda gəlməyin. Savadlı hüquqşünas ola bilərsiniz. Bugün məsələn, hüquq bazarında kolleqalarımız arasında məndən qat-qat savadlı, güclü hüquqşünaslar var. Amma onların hamısı vəkil ola bilmir. Vəkillikdə bir cəsarət də lazımdır. Vəkillikdə lazım gələndə hər şeydən imtina eləmək bacarığı da olmalıdır. Məsələn, mən bir neçə situasiyaya düşmüşəm. Mən bir neçə elə bir situasiyaya düşmüşəm ki, gözə almışam ki, burada mən hər şeyimi itirməyə razıyam. Hətta mənə ölkədən belə qovsalar, hətta mənə qarşı cinayət çatsalar, mən bu işi eləyəcəm. O ruslara bir söz var, vabank. Vabanka gedmişəm. O cürəti vəkil özündə tapmalıdır. Haqqı görüb deyə bilməyəsinizsə, vəkil olmayın, gedin hüquqşünas olun. Hansısa böyük bir korporasiyada böyük bir korporativ hüquqşünas ola bilərsiniz. İdarə hüquqşünası ola bilərsiniz ki, vəkildən də qat-qat artıq qazanarsınız, rahat bir sisteminiz olar, rejiminiz olar, iş rejiminiz olar, stres yaşamarsınız. Vəkilliyin stres ən böyük prinsipi budur. Ən böyük, yəni bu amalı budur. Bunu eləyə bilirsinizsə, gəlin vəkilliyə. Təbii ki, o qazanc, artıq müştəri portfeli, o vəkilin özündən asılıdır. Gecə saat 12-də bircəsən vəkil zəng eləyir. Məsələn, filan sözü deyir. Məsələn. Və hər müvəkkilə deyə bilmirsən ki, ay müəllim, ay xanım, etik qayda var, gecə mənim istirahət vaxtımdır. Bu işlərdən bayaq istədim. Demək, vəkil peşəsində mən çox vaxt həkimlərlə müqayisə edirəm. Amma bizim həkimlərlə bir ciddi fərqimiz var. Bundan bağlı desəm, Winston Churchill'ın da maraqlı sözləri var. Yəni, heç bir həkim, belə deyək də, normalda pasiyentə resept yazandan sonra, özümüz də indi pasiyent olmuşuq da, gecə 10-da, 11-də, 12-də zəng gelib onu narahat eləmir. Dərman atdım mı, dərmansa əks effekt verdi mi, vermədi mi? Amma vəkilin işi elə deyil. Vəkil bəzən olur ki, gecə 10-da, 11-də müştəriyə zəng edir, səhər saat 9-da, gün orta, naharda və zəng eləyən vətəndaşa, müvəkkilə, müştəriyə deyə bilmirsən, mən indi nahardayam. Adamın dərdi varsa zəng edir, mütləq açmalısan, cavablandırmalısan və s. Əvvəl düzdür, məsələlər bizi biraz yorurdu, bezdirirdi, amma müəyyən vaxtdan sonra başa düşdük ki, burada əsas məqsəd nədir? İnsanlara xidmət. Buna bir müştəri portfeli kimi baxsan, müqavilə işi kimi baxsan, məsələ səni yorar və vəkillikdən gedərsən. Belə vəkil dostlarımız da çox olur. Vəkilliyə gəlib, qısa müddət sonra yorulub, bezib, tükənib gedib. Amma bir müddətdən sonra biz vəkillikdə baxışımızı dəyişdik. Mən də, mənim kimi vəkil dostlarım da çoxdur. Biz bununla bir insanlara xidmət kimi baxdıq. Burada prinsipi xidmət qoyanda... Paradigma dəyişir də. Paradigmamızı dəyişdik, bəli. Yəni, insanlara məqsəd xidmət qoyanda qazanc yox, müştəri portfelinin artması yox. Məsələ sənə çox yüngül və rahat gəlir. Düşünürsən ki, insandır, niyə niyə ki? Vətəndaş belədir də, savadsızdır, hüquqi savad yox, maliyyə savad yox, dediyi sözün məsuliyyətini başa düşmür, anlamır, gecə 12-də birdə zəng edir, qəsdən eləmir, bunun düşündüyü budur. Amma biz yenə çalışırıq ki, insanlara xidmət eləyək və həm insanlarda hüquqa etibarı yaradaq, hüquqa inam yaradaq və çox şükür biz bunu yaratmışıq. Məsələn, mənim vəkillikdə qazandığım ən böyük uğur nədir? Mən onlarla insanda və sahibkarda hüquqa olan inamı tamam dağıtmışam, hüquqa olan inamı, stereotipi dağıtmışam. Əksər böyük iş adamları olub, sahibkar olub ki, onların işlərinin udanından sonra mənə deyiblər ki, biz valla vəkili belə bilmirdik. Biz elə bildik, vəkil sadəcə gələr, çıxır məhkəmədə 2 kəlmə söz deyir, amma siz elə şeylər elədiniz. Bəzi sahibkarlar olub ki, ortaq dostlarımız da var. Dövlətə inamı artırır da. Dolayısıyla da dövlətə, məhkəməyə bəli. Bəzi məsələn sahibkar dostlarımız olub, ortaq dostlarımız da həm də tanıyarsınız. Mən onun işin məhkəməyə zorla aparmışam. Adam inanmırdı ki, qarşı tərəf kimi böyük bir şirkətdə, monopolist səviyyəli bir şirkət onu məhkəmədə udmaq olar. Amma mən onun işini rahat və ədalətsiz şəkildə udduq. Hər iki instansiyada udduq. Rayon məhkəməsində də, yuxarı məhkəmədə udduq. Bu adamın vəkilə də, məhkəməyə də, hüquqa da inamı, demirəmi, artdı, yarandı.
hiss edirəm ki, bir çox şəxslər var ki, həmin ana qədər vəkillə, lap məndən də uğurlu güclü vəkillər var. Həmin vəkillərlə rastlaşana qədər nə hüquqa, nə məhkəməyə, nə dövlətə inamları olmur. Onlar o işi udandan sonra, uğur qazandan sonra insanlarda bir hüquqa inam yaranır və həmin andan sonra bütün işlərini onlar artıq vəkillə, hüquqşünasla görürlər. Vəkillik də mənim qazandığım ən böyük uğur budur. Gözəl. Bir insanlara sevinç vermək, bir insanlarda hüquq haqqında stereotipi, hüquq haqqında formalaşmış mənfi stereotipi dağıtmaq. Möhtəşəm. Yəni hər halımız budur. Kef elədimi? Ləzzət aldım sizin söhbətdən. Nə yaxşı varsınız. Azərbaycana sizin kimi dəyərli vəkillər, hüquqşünaslar, fədakar, cəsarətli vəkillər hava su kimi vacibdir. Həm dövlətə, həm millətə, cəmiyyətə. Və sizin dediyiniz kimi də bu 1 ilə 2 ilə hasil olan bir şey deyil. Uzun müddətli prosesin nəticəsidir. Saçınızı, o gümüş tellərinizi bu yolda ağartmışsınız. Ondan qürur duyuruq. Bəli, bəli. İnsanın da qazancı da budur da. Zaten insan müvəqqəti bir dönəm yaşayır da. Heç kim əbədi yaşamır ki. Təbii. Amma bir var ki, sən onu gözəl yaşayırsan. Gözəl. Məncə həyatın ləzzəti də elə odur. Mənəviyyatda da ləzzət. Bəli. Çox sağ olun, Anar müəllim. Təşəkkür edirəm. Nə yaxşı gəldiniz, nə yaxşı varsınız. Amma mən sizdən əl çəkməyəcəm. Bizim Asan TV-də və Asan Radioda da verilişimiz başlayıb artıq. Bir veriliş çox sağ olun gedib. Asan Status adlanır verilişin adı. O canlı olacaq. Mən sizi o verilişə də bir dəfə yox, bir neçə dəfə istəyirəm dəvət edəm ki, sizdən çox şey öyrənmək istəyirik. Çalışırıq. İndi bildiyimizi, bazardığımızı, gördüyümüzü deyirik. İndi nəticə vermək, qiymət vermək izləyicilərin, tamaşaçıların var olun. Mən bilirəm ki, bu verilişə baxan bizim hüquq tələbələrimiz vəkil olmağa daha çox meyllənəcəklər bu verilişdən sonra. Sağ olun, Anar müəllim, minnətdaram. Siz sağ olun, uğurlar. Dostlar, siz də sağ olun ki, bizi hövsələ ilə dinlədiniz. Əminəm ki, siz də mənim kimi kağız qələm götürüb qeyd dəftərinizi dolduracaqsınız, necə deyim. Anar müəllimdən öyrəniləsi çox şeylər var. Bizi izləmədə davam edin, açar yolunu davam etdirir. Biz lakanik, konkret, dəqiq informasiya vermək istəyirik dinləyicilərimizə, cəmiyyətimizə. Sağ olun, Allah'a əmanət qalın. Hacı Şay, imtina edilmeyecek teklif.